Salam, vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Rakurs verilişinin növbəti buraxılışında xoş gördük. Qərbdəki anti-Azərbaycan qüvvələr yenidən fəallaşıblar. Səbəb isə mayın 29-unda Bakı Olimpiya stadionunda keçiriləcək UEFA Avropa Liqasının final oyunudur. Ümumiyyətlə, bu final oyununa Azərbaycanın hazırlığı hansı səviyyədədir və bu anti-milli dairələri əslində nə narahat edir? Bu və digər sualları studiyamızın qonaqlarına ünvanlayacaq. Qonaqlarımız Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmaya Məmmədova. Səmaya xanım, xoş gəlmişsiniz. Salamlayıram sizi və siyasi şərhçi Azər Həsrət. Azər müəllim, sizə salamlayıram. Xoş gördük. Və Səmaya xanım, Azərbaycan növbəti dəfə, belə deyək, dünyanın diqqət Bakı, Azərbaycanın paytaxtı Bakı növbəti dəfə diqqət mərkəzindədir. Dünyanın diqqət mərkəzində biz bilirik London derbisi, belə deyək, idman terminindən desək bu cür final oyunu məhz Bakıda keçiriləcək. Gəlin əvvəlcə biz hazırlıq mərhələsindən başlayaq. Hal-hazırda final oyununa hazırlıq hansı səviyyədədir? Mən sizə təşəkkür edirəm, Ətay xanım, dəvəti üçün və bu mövzunu qaldırdığınız üçün. Sözün əsl mənasında bir neçə gündən sonra, may ayının 29-unda tək Azərbaycanda deyil, ümumiyyətlə, Avropanın ən böyük stadionlarından biri olan Olimpiya stadionunda möhtəşəm bir oyun olacaq. İki böyük komandanın, Arsenalla Chelsea-nin görüşməsi olacaq. Və stadion hazırdır, ümumiyyətlə təşkilatı məsələlər hazırdır, təhlükəsizlik məsələləri olsun və demək olar ki, bu oyunların keçirilməsinə cavabdeh olan, bu oyunların araya ərsəyə gəlməsində cavabdeh olan hər bir dövlət qurumu səfərbər olunub, belə demək olarsa, hər bir dövlət qurumu çox ciddi şəkildə bu oyunlara hazırlaşır və mən bunu hər dəfə vurğuluyuram. Cənab Prezident istər Avropa oyunlarından sonra, istərsə də 4-cü İslam Həmrəliyi oyunlarından sonra idmançılarla, idman ictimaiyyəti ilə görüşündə bir məqamı xüsusi olaraq vurğuluyur ki, bu cür böyük, mötəbər idman yarışlarından sonra mənə yaxınlaşıb iki mövzu ilə bağlı xüsusi olaraq təşəkkür bildirdilər, deyir Cənab Prezident. Biri təhlükəsizlikdir, biri də təşkilatı məsələlərin yüksək səviyyədə olmasıdır. Ki, may ayının 29-unda da keçiriləcək yarışa bu fikirləri şamil etmək olar. Məhz həmən tarixdə olacaq oyuna həm təşkilatı məsələlər, istər nəqliyyat olsun, istər hava limanı olsun, təbii ki, biz bu gedişatında bu barədə danışacaq, istərsə də digər sahələrdə demək olar ki, hər bir məsələ hazırdır. Bəs onu elədirsə, yəni biz hazırıq, amma bununla bağlı biz bilirik ki, artıq birinci dəfə deyil, bundan əvvəlki beynəlxalq miqyaslı tədbirlərin keçirilməsi ərəfəsində Azərbaycana qarşı antimilli dairələr fəallaşır və bu dəfə əslində onları narahat edən nədir? Biz təşkilatı və təhlükəsizlik məsələlərinə bağlı artıq Azərbaycan təcrübəsi etimad qazanır. Birisi Ətay xanım, bu bizi təəccübləndirmir. Biri var ki, insan ilk dəfə olaraq, ölkə ilk dəfə olaraq bu cür hallarla üzləşsin və bu doğrudan da biraz xoşa gəlməz ola bilər, bu biraz sarsıdıcı ola bilər. Amma nəzərə alınsa ki, Azər müəllim də bunu çox gözəl xatırlayır. İlk Avropa oyunlarında bizə elə İngiltərə tərəfindən, İngiltərənin məşhur Guardian qəzeti tərəfindən bir hücum var idi. Yəni, müxtəlif mövzularda, yəni ümumiyyətlə oyunlara aidiyyatı olan, olmayan, bizə aidiyyatı olan, olmayan oyunlarla bağlı, mövzularla bağlı bir belə hücum var idi. Yəni, bu yenilik deyil. Bu istər 4-cü İslam Həmrəliyi oyunları zamanı olsun, istər Formula 1 Grand Prix turniri zamanı olsun və mən bir məqamı sizin diqqətinizə çatdırım ki, Formula 1 Grand Prix turnirindən sonra təbii ki, ölkəmizə təşrif buyuran turistlərin sayına baxılır, ölkələrin ardıcılığına baxılır və İngiltərədən gələn turistlər həmişə maraq dairələrinə görə top üçlükdə olurlar. Yəni, bu ölkənin hər zaman turistləri bu cür mötəbər idman yarışlarında Azərbaycana çox böyük maraq göstərirlər. Burada vurgulanır təhlükəsizlik məsələsi ki, necə o bayaq qeyd olunduğu kimi təhlükəsizlik məsələsində mən hələ xatırlamıram ki, ölkəmizdə keçirilən iri miqyaslı böyük idman tədbirlərində ölkəmizə gələn hansısa bir idmançının, hansısa bir idman nümayəndəsinin hansısa bir təhlükəsizliklə bağlı problemləri yaşansın. Yeri gəlmişkən, Səmaya xanım, bax, mayın 29-unda keçiriləcək oyunlarla bağlı iştirakçı dövlətlərin təhlükəsizliyi necə təmin olunacaq? Ümumiyyətlə, mən bir məqamı sizin diqqətinizə çatdırım ki, Ətay xanım, yarışın formatından asılı olaraq və yaxud da olmayaraq ölkəmizə təşrif buyuran hər bir ölkəyə, dövlət səviyyəsində zəmanət məktubu göndərilir təhlükəsizliklə bağlı. Yəni, əvvəllər ölkələr arası rəsmilər gedirdilər, ölkələrdə görüşlər keçirirdilər. Bu, təbii ki, zaman aparırdı, amma daha sonra bu daha asan yola keçirildi və zəmanət məktubu dövlət tərəfindən həmin ölkəyə təqdim olunur və bu zəmanət məktubu artıq təhlükəsizliyin təmin olunması ilə bağlı bir qarantdır.
Bəli, belə hallar olub ki, zəmanət məktubunun təqdim olunmasına baxmayaraq, idmançının özü gəlməyib. Yəni, bu hal ola bilər ki, idmançının özü seçim eləyir və idmançı gəlmək istəmir. Bu da çox nadir hallarda olur, amma ümumilikdə biz tərəfindən zəmanət məktubu göndərilir dövlət səviyyəsində. Bu da artıq, o deməkdir ki, təhlükəsizlik dövlət səviyyəsində təmin olunur. Biz indi o əsasız iddiaların, belə deyək, digərlərində aydınlıq gətirəcəyik. Səmayə xanım, icazənizlə, Azər müəllim, məsələnin kökündə nə dayanır və söhbət Azərbaycanın beynəlxalq nüfuzunu ləkələməkdən gedir, yəni təcrübə bunu deməyə əsas verir. Əlbəttə ki, burada ləkələmək haqqında biz danışa bilərik. Ona görə ki, söhbət terrordan gedirsə, Azərbaycan bu siyahıda olmayan ölkədir. Çünki Bakıda yaxud Azərbaycanın arasındasa axırıncı dəfə terror hadisəsi nə vaxt baş verir, biz xatırlamırıq. Xatırlayırıq, əlbəttə ki, 90-cı illərdə ermənilərin törətdiyi terror hadisələrini, yəni avtobus partladılması, metro partladılması kimi. Amma ümumilikdə, bəli, əlbəttə ki, tutaq ki, son 10 ildə mən şəxsən ümumiyyətlə terror təhlükəsi haqqında işitməmişim Azərbaycanda. Yəni, biz burada yaşayırıq, biz Azərbaycanlıyıq. Ondan savayı, əgər İngiltərə doğrudan da terrordan narahatdırsa, gəlin xatırlayaq, London Bakıdan qat-qat təhlükəli şəhərdir. Yəni, Londonda bir də görsünüz, silahlı adam kiməsə hücum eləyir, kimisə girov götürür, kimisə haransa partladır. Bu hadisələr özü də tez-tez baş verir. Yəni, Bakıda elə şeylər baş vermir ki. Yəni, o baxımdan İngiltərə xarici, daha doğrusu Böyük Britaniya xarici işlər nazirliyinin belə bir çağırış etməsi, açığını deyim, xeyli təcrübləndirir. Düzdür, Səmayə xanım deyir ki, biz təcrüblənmirik. Əslinə qalanda təcrüblənmək üçün yer var. Ümumi götürəndə əlbəttə təcrüblü deyil. Niyə? Ona görə ki, bizə qarşı bu cür əməllər daimidir. Amma təcrüblü tərəfi odur ki, adama deyərlər ki, bir özünə bax, sonra başqasını qiymətləndir. Yəni, Böyük Britaniyada olan terror hadisələri burada olurmu? Olmur. Bu bir. İkinci bir tərəfdən də biz başa düşürük, Böyük Britaniya öz vətəndaşlarının təhlükəsizliyinin qayğısına qalır. Qalsın. Amma bunu niyə Azərbaycana qara yaxmaq hesabına etmək istəyirsiniz? Niyə Azərbaycanı gözdən salmaq hesabına etmək istəyirsiniz? Yəni, bax, burada artıq qərəz gizlənir. Qərəzin arxasında kim var? Hansı qüvvələr var? Təbiidir ki, burada anti-Azərbaycan qüvvələr bir mənalı şəkildə iştirak edir. Yəni, onlar bir növ sıradan bir açıqlamadır deyib bunu efirə buraxıblar əslində. Ki, Böyük Britaniya vətəndaşlarının qayğısına qalır. İndi mən sizə xatırladım, Səmayə xanım da xatırlatdı, 2015-ci il birinci Avropa oyunları zamanı. Bir xanım vardı o zaman, oturmuşdu Londonda. Xarici idi, Azərbaycanlı deyildi. Yəni, gecə gündüz Azərbaycana qarşı təbliğatla məşğul idi. Və nə baş verdi? Ona verilən qrantlar bitdi, tapşırığını yerinə yetirdi və bizdən də buradan təpki aldı. Təbii ki, qarşımızda duruş gətirə bilmədi. İndi meydanda yoxdur. Deməli, bu adamlar epizodik, mövsümlü olaraq, indi görürlər ki, bu futbola görə bütün dünyanın diqqəti Azərbaycandadır. Yəni, bu nəyə bir oyundur? Biz indi Avropa qitəsinin oyunu olsa da hamı bilir ki, qlobal bir diqqət cəlb edən oyundur. Ona görə də düşünürlər ki, Azərbaycanın üzərinə belə gedək və fikri yayındıraq. Bir dənə də misal çəkək, Səmayə xanım da xatırlayır, yenə də 2015-in Avropa oyunlarında. Bu ingilislər Bakıda bir it ölüsü tapmışdılar. Onun ətrafında təbliğat qururdular. O boyda, deməli, 6000-dən çox idmançı gəlib. Bütün Avropa bu oyunlarda iştirak edir. İlk dəfə Avropa oyunları keçirilir. Siz təsəvvür edin ki, İngilislərin bütün mediyası düşüb üstümüzə ki, orada kimsə bir iti öldürür. Başa düşürük, it öldürmək olmaz, əlbəttə olmaz. Yəni, bu normaldir onların yanı. Amma sən bu boyda Avropa oyunlarını bir kənara qoy. Başda bütün təbliğatı bir it ölüsü üzərində, deməli, hərəkət elətdir. Bu olmaz. İkincisi də o idi ki, Suraxanadadır, Balaxanada, harada bizim zibillik var Bakı. Balaxanın zibilliyini gedib çəkmişlər ki, Bakını zibil basıb. Halbuki... Məhz Bakını da o cür təqdim edir. Bakını o cür təqdim edir. Halbuki İngilislərin özləri Bakıya gəlib gedəndən sonra. Baxırlar ki, dünyanın ən təmiz şəhərlərindən biridir. Üstəlik də Avropa oyunlarından sonra nə baş verdi? O minlərlə ki, insan gəldi ya bura, idmançılar, onları müşahidə edənlər, yaxud da ki, idman yarışlarına baxmağa gələnlər, onların böyük əksəriyyəti. Sonraki illərdə dəfələrlə turist kimi bura gəlib getməyə başladı. Yəni, bax, bunları narahat edən odur. İndi bu futbol oyununa gələcəklər, azarkeşlər, onlar buradakı münasibəti görəcəklər, təhlükəsizliyi görəcəklər, hər şey yüksək səviyyədə olandan sonra nə edəcək? Qayıdacaqlar ölkələrinə ki, gedək turist kimi də bir oranı gəzək. Bax, narahatlıq budur. Yəni, Azərbaycanın bu günləri parlaq bir ölkəyə çevrilməsi o qüvvələri narahat edir. Ona görə də durub olduq-olmadığı yerdən terror təhlükəsi filan deyə bir şeylər Digər iddialardan biri də viza rejimi problemindən bağlıdır. Biz bilirik ki, bununla bağlı sadələşdirilmiş viza rejimini artıq keçib Azərbaycan. Bu iddianın cavablarınız necədir?
Bilirsiniz, asan viza bilirik ki artık var ve kifayet kadar asan viza ile bağlı bunun təqdimatı da oldu. Hətta o məqamı da mən vurğuluyum ki, bilet alan, bu oyunlara bilet alan insanlar elə havalimanındaca vizalarını əldə edirlər. Bilet eyni zamanda vizadır. Yəni, bundan asan, bundan gəlib bu cür möhtəbər bir idman yarışına baxmaq üçün rahat şəraitin yaradılmasını mən düşünmürəm. Yeri gəlmişkən bilet satışlarından bağlı. Bilet satışı çox yüksək səviyyədə gedir və elə mən o məqamı da sizə deyim ki, vurğulanan məqamlardan biri ondan ibarətdir ki, biletlər çox bahadır. Və biletlərin qiymətinə gəldikdə mən bildirməliyəm ki, 30 avrodan başlayır biletlər və 30 avrodan başlayan biletlər var təbii ki, orada A-klas biletlər deyirlər. A-klas biletlərdə 180-200 euro arası dəyişir, avro arası dəyişir. Amma ümumilikdə biletlər 30 avrodan başlayır. Və mən düşünürəm ki, bu cür möhtəbər bir yarış üçün və bu UEFA-nın özünün tənzimlədiyi qiyməti möhtəbər bir yarış üçün qiymətlər münasibdir. O ki, qaldı digər məsələlərə, bilet satışına kifayət qədər böyük bir maraq var və UEFA-nın xətti ilə müxtəlif yollarla, məsələn, müxtəlif ölkələrdə yaşayan Chelsea-mi və yaxud da Arsenal azarkeşlərimi olsun, onlardan 21.500 insan artıq bilet əldə edib və eyni zamanda 6.000 bileti Chelsea azarkeşləri əldə ediblər, 6.000 bileti Arsenal azarkeşləri əldə ediblər və məndə olan məlumata görə hətta əlavə müraciət də olub UEFA-ya. Arsenal tərəfdən 4.000 əlavə müraciət və 2.000 əlavə müraciət isə Chelsea tərəfdən. Azərbaycan tərəfdən isə Azərbaycan azarkeşləri 9.000 bilet artıq əldə ediblər. Yəni, orada bir sadəcə olaraq müəyyən bir yer var ki, stadionda 14.000-ə yaxın yer olmalıdır. O yerlərə biletlər satılmır. Çünki bəzən o sual olunur ki, niyə o yerə bilet satılmır? Çünki ora sırf reklam lövhəsi üçün nəzərdə tutulduğuna görə ora bilet satılmır. Amma ümumilikdə biletə böyük maraq var. Biz digər əsas iddialardan biri də erməni əsirli Mixtaryanın Bakıya gəlməsidir və onun təhlükəsliyinə güya təminatın verilməməsi iddialarıdır. Biz bilirik ki, praktikada var ki, indiyə qədər erməni əsirli ilə birbaşa Ermənistanın özündən İravandan nə qədər qeyri-hökumət təşkilatları, siyasi partiya rəsmiləri, Bakıdakı tədbirləri dəvət olunurlar və iştirak edirlər. Azərbaycanda işğal altındakı torpaqların dışında, kənarında, yəni oradan kənarda 30 mindən çox erməni vətəndaşımız yaşayır. Siz heç bu illər ərzində, hətta münaqişənin o ən alovlu illər ərzində, yaxud da ki, bu ateşkəs dönəmində eşitmişsinizmi ki, Azərbaycanda bir nəfər erməninin burnu qanayıb? Yoxdur. Heç kim eşitmir. Belə bir şey olsaydı, indi o Guardian qəzeti dünyanı ayağa qaldırmışdı. Heç vaxt. Yəni, futbolçunun özü öz təhlükəsindən narahat deyil. Hələ futbolçunun oyuna, qırağa. Baxın, görün, Azərbaycanın içində, yəni işğaldan kənardakı torpaqlarda 30 min erməni yaşayır. Bir nəfər, bizim də qonşularımız var, yəni mənim də bir müddət bir erməni qonşum olub. Heç vaxt biz düşünməmişik ki, bu ermənidir. Normal salamlaşmışıq, kefal soruşmuşuq. Yəni, Mxitaryanın da bura gəlməsi ilə bağlı heç bir əndişə yoxdur, narahatlığı yoxdur. Azərbaycan dövləti, yəni dövlət rəsmən deyir ki, mən bunun gəlməsinə, burada iştirakına, təhlükəsliyinə təminat verirəm. Yəni, bu dövlətdir, bu uşaq deyil. Bu oyuncaq deyil, bu hansısa özəl bir şirkət deyil. Bu dövlətdir. Dövlət üzərinə məsuliyyət götürür. Yəni, belə bir şəraitdə kim iddia? Və digər tərəfdən tutaq ki, həmin iştirakçılara selektiv yanaşma da yoxdur. Əsla, əsla. Azərbaycanda ümumiyyətlə, mən həmişə çıxışlarımda deyirəm bunu, yəni biz xaricdə də, daxildə də həmişə. Azərbaycanda ümumiyyətlə, milli, dini, irqi, ayrı seçkilik deyə bir şey yoxdur. Azərbaycana istənilən, dünyanın istənilən nöqtəsindən, İstənilən erməni idmançı gələ bilər, o xatırlatın indi Səmayə xanım. Ukraynanı alacaq. Bəli, cənab prezident özü. İlk Avropa oyunlarında erməni əsirli Ukraynalı idmançı. Mükafatı təqdim eləmişdi. Yəni, demədi ki, bu erməlidir, biz bunu qəbul eləmirik. Azərməlim, üzr istəyirəm. Xatırlayırsınızsa, bu Ukraynalı erməni əsirli idmançıya medal təqdim olunan zaman, yanılmıramsa, ikinci yerə çıxmışdı o və orada bizim azarkeşlər təbii ki, normal olaraq, çünki biz azərbaycanlıyıq, müəyyən belə bir negativ emosiyalarını ifadə elədilər və cənab prezident sadəcə əlini qaldırdı və cənab prezident əlini qaldırmaqla o negativ emosiyanı çox sakit, hörmət və alqışla belə qarşıladılar və cənab prezident onun medalını təqdim elədi və idmançı sakit şəkildə ölkəni tərk edib getdi. Mən üzr istəyirəm, yəni bu o demək deyil ki, dəfələrlə də cənab prezident çıxışlarında vurğulayıb ki, biz Azərbaycan ərazilərinin bir kiçik hissəsini belə ermənilərə verməyəcəyik. Bu o demək deyil ki, biz bununla barışırıq və yaxud da bu idmandır.
İdmanı siyasətə qatmaq olmaz, siyasəti idmana qatmaq olmaz. Bu idmançıdır və idman, ölkəmizə gələn əgər bir komanda gəlirsə, bir idmançı gəlirsə, bizim üçün ilk növbədə bu idmançıdır. Hı. Və bu öz ölkəsini burada təmsil edən idmançıdır. Necə ki, bizim idmançılar dünyanın müxtəlif ölkələrinə gedirlər və Ermənistanda da keçirilən yarışlarda olub ki, bizim idmançılarımız orada iştirak ediblər. Bu yarışdır. Bunu siyasətə qatmaq olmaz. Və əgər Henrik çıxıb deyirsə ki, mənim təhlükəsizliyimlə bağlı mənə heç bir zəmanət məktubu göndərilməyib, bilirsiniz, yəni axı məktub var. Məktub var və məktub Arsenal üçün də var, məktub Chelsea üçün də var və məktub bu vaxta qədər ölkəmizdə keçirilmiş yarışlarda iştirak edən hər bir komanda və hər bir idmançı üçün olub. Belə çıxır ki, iştirakçılar da artıq bəli alətə çevrilir. Bilirsiniz, bax, görürsünüz, adam özü-özünü alətə çevirir əslində qalanda. Yəni, sən futbolçusan, sənin komandana təminat məktubu göndərilib. Bu o deməkdir ki, sən də onun içindəsən. Yəni, sənə ayrıca göndərməli deyirlər ki, birincisi, ikincisi də Azərbaycan hətta erməni olduğuna görə ona ayrıca məktub göndərsə, dünya bizi topa tutar. Ayrı seçkiliyə görə. Ki, siz niyə məhz erməniyə bir ayrı məktub göndərirsiniz, komandaya ayrı məktub? Bu, anormal bir şeydir. Mən təəssüf edirəm ki, idmançı belə bir oyuna özü-özünü alət edir. Amma bütün bunlara baxmayaraq, yenə də deyirəm, Azərbaycan elə bir dövlət deyil ki, özü üçün bu cür məsələlərdə problem yaratsın. Niyə yaratmalıdır? Ümumiyyətlə, bizə problem lazımdırmı? Deyil, əlbəttə. Üstəlik də, Azərbaycan o dövlətdir ki, həqiqətən də sülh, dostluq, qardaşlıq, idman yarışlarında güc sınamaya üstünlük verir. Biz Avropa oyunları vaxtı da demişdik. Demişdik ki, biz güclüyük. O gücümüzü döyüş meydanlarında hələ ki göstərmək istəmirik. Biz gücümüzü idman meydanlarında sınamağın tərəfdarıyıq. Yəni, əslində qalanda dünyaya bir mesajımız var ki, gəlin döyüş meydanlarında qarşı-qarşıya gəlməyək. İdman meydançalarında qarşı-qarşıya gələk. Orada kim qalib gəlsə, o qalibin əlini sıxaq. Sabah Mxitaryan gəlib burada qalib gəlsə, mən %100 əminəm ki, Azərbaycan prezidenti başda olmalı. Hər bir Azərbaycanlı onu alqışlayacaq. Ona görə yox ki, o kimdir, ermənidir və s. Sadəcə olaraq qalibi alqışlayarlar. Azərbaycanlıların bu iradəsi var. Səmayə xanım xatırlatdı o cənab prezidentin o jestini. Siz fikir verin, əgər belə bir hadisə İngiltərədə baş versəydi, İngiltərənin bilmirəm baş naziri çıxıb əlini qaldırsaydı ki, sakit olun, onu da fitə basardılar. Bilirsiniz, bu cəmiyyətin, bu ölkənin insanının ədəbi əxlaqı başqadır. Baxın, bircə dənə prezidentin əl işarəsi ilə orada insanlarımız sakitləşdilər və alqışladılar. Yəni, belə idarə olunan bir cəmiyyətdə hansı terrordan danışmaq olar, hansı narahatlıqdan danışmaq olar və ümumiyyətlə hansısa bir idmançının güya təhlükə qarşısında olmasından danışmaq olar. Əlbəttə ki, əsasızdır. Bəli, Səmay xan, biz bilirik ki, buna qədər də siz az əvvəl toxundunuz. İlk Avropa oyunları, İslam Həmrəyli oyunları ilə bu günlərdə Formula 1 yarışları. Bu, eyni zamanda Azərbaycana kütləvi sayda turist axını deməkdir və turistlərin təhlükəsizliyi məsələsini də gündəmə gətirirlər. Bilirsiniz, turistlərin təhlükəsizliyi məsələsi, əgər biz kütləvi idman tədbirlərindən danışırıqsa, bir neçə gün bundan öncə Formula 1 Grand Prix turniri qutardı. Və mən düşünmürəm ki, hansısa ölkəmizə gələn turistin barmağın qanadı, belə ifadə. Formula 1 bitsə də turistlər bir hissəsi hələ də Bakıdadır. Əgər xatırlayırsınızsa, bizim Formula 1 Grand Prix turnirinin ən maraqlı turistlərindən biri Avstraliyada yaşayan bir ailə idi ki, onlar bir dəfə də olsun Azərbaycanda olmayıblar və sadəcə olaraq televiziya ekranlarından Formula 1 Grand Prix turnirini izləməklə, Bakını görməklə Bakıya vurulublar və Bakıya vurulandan sonra açdıqları kafaya Bakı adı veriblər və bu il həmin o turistlər, həmin o Avstraliyalılar Azərbaycana gəldilər və onları xüsusi olaraq bir doğrudan da bir doğma insanlar kimi bizdə qarşıladılar və kifayət qədər istər şəhərin küçələrində görə bilərsiniz onu, mərkəzi küçələrində və yaxud da digər məkanlarda, istirahət mərkəzlərində hələ hansısa bir turistlərin kütləvi davası mı və yaxud da turistlərə qarşı hansısa bir xoşa gəlməz hərəkətlərin olduğunu mən şəxsən xatırlamıram və kifayət qədər medianı izləyən və mediada yaxın olan və medianın içində olan bir insan kimi mən düşünürəm, Azər müəllim də elə hallarla rastlaşmayıb. Təhlükəsizlik məsələlərinə gəldikdə və cümləmin başında da qeyd elədim ki, hər zaman bizim ölkə başçısına təşəkkür olunan ilk məsələlərdən biri təhlükəsizlikdir. Çünki Azərbaycan, Bakı o ölkələrdən, o şəhərlərdəndir ki, milliyyətindən asılı olmayaraq hər kəs istər gecə olsun, istər səhər olsun, şəhərdə rahat gəzə bilər və onun ümumiyyətlə insanların turisti olan münasibəti. Mən hər zaman deyirəm ki, əgər sənin ölkənə kimsə gəlirsə, bu o demək deyil ki, sən mütləq şəkildə
çalışmalı sanki sənin ölkəni sevsin. Yox, biz bunun üçün çalışmırıq. Biz sadəcə özümüzü nümayiş edirik. Çünki biz hər zaman qonaqpərvər olmuşuq. Biz hər zaman qonağa qarşı istər ailələrimizdə, istər qohumlarımızda, istər o sələflər, xələflər deyirlər. Mental dəyərlərimiz bizdə həmişə o illərdir, əsrlərdir davam edib və əminəm ki, eləyəcəkdir. Çünki biz ilk növbədə özümüzə hörmət edirik. Özümüzə hörmət edirik və heç vaxt rəva bilmərik ki, bizim ölkəmizə gələn insanın hansısa bir xoşa gəlməz hadisə ilə bağlı ölkədən gedəndə ölkəyə təəssüratı mı dəyişsin, ölkəyə münasibəti mi dəyişsin və əgər hal-hazırda bu oyundan söhbət gedirsə, bütün orqanlara, bütün dövlət qurumlarına, aidiyyəti olan dövlət qurumlarına xüsusi olaraq tapşırıqlar verilib ki, hər bir turist özünü burada rahat hiss eləsin və hava limanından tutmuş və mən onun məqamı da sizə vurğulayım ki, Azal 60 charter reisi müəyyən eləyib ki, məhz saatları da elə, bölgüləri də elə qurub ki, ölkəmizə gələn təyyarələrin inməsində heç bir problem yaşanmasın və nəzərə alınsa ki, təbii ki, birdən-birə neçə min, 18 minə yaxın turist Bakıya gələcək, 18 minə yaxın azarkeş Bakıya gələcək, onların sərhəddə, istərsə də pasport yoxlanışında heç bir problemlər yaşamamaları üçün istər sərhəd xidmətinə, istər gömrük komitəsinə xüsusi tapşırıqlar verilib ki, pasport nəzarətində bacardıqları qədər çox qısa bir zamanda, 40-45 saniyə ərzində hər bir vətəndaşın pasportu yoxlanılsın və onlar rahat şəkildə havalimanından şəhərə daxil ola bilsinlər. Yəni, mənə elə gəlir ki, bu təşkilatı məsələlərin o hər bir xırda nüansını belə bəlidir. Çünki, bilirsiniz, bu cür yarışlarda bu iceberg kimi də bunu səciyyələndirmək olar. Görünən və görünməyən tərəflər. Və əgər bu vaxta qədər bu ölkəyə gəlib, bu ölkədən çox böyük sevgi ilə, bu ölkədən çox böyük rəğbətlə gedən insanlar, bunun görünən və görünməyən tərəfləri var. Və görünən tərəflər olduğu kimi görünməyən tərəflər də bax, bu vəziyyəti, bu müsbət tərəfi yaradan insanlardır və qurumlardır. Bakının, final oyunu üçün Bakının seçilməsinin də yəqin ki, obyektiv və subyektiv səbəbləri var. Bilirsiniz, bir məqamı xatırladım. Heç bir sırf idman rakursundan deyirəm də mən, bu səpkili yarışlar heç vaxtı sadəcə olaraq havadan hansı ölkəyə həvalə olunmur. Məsələn, adi misal gətirək də, bunu 10 il bundan əvvəl Azərbaycana bunu vermişdilərmi? Yəni, Azərbaycan bu oyunlara ev sahibliyi eləmişdimi? Yox. Çünki Azərbaycan buna gəlib çıxıb. Bir zamanlar biz ölkə çempionatları keçirirdik, daha sonra dünya kubukları, daha sonra dünya çempionatları, Avropa çempionatları, sonra ilk Avropa oyunlarının Bakıda olması, 4-cü İslam Həmrəli oyunlarının Bakıda olması, Formula 1 Grand Prix turniri və istər UEFA, istər FIFA, istər Beynəlxalq Olimpiya Komitəsi, istər Avropa Olimpiya Komitəsi, istərsə də digər dövlət idmana cavabdeh olan beynəlxalq qurumlar bu səpkili yarışlara, mən çox istəyərdim ki, bunu tamaşaçılar bilsinlər, müəyyən və çox önəmli kriteriyalar var. O kriteriyalar əsasında həmən bu ölkələrə, bu cür mötəbər tədbirlərə icazə verilir və bu ölkələrə ev sahibliyi etmək şansı verilir. Bəli, etimad. Burada birinci növbədə təşkilatı məsələlərdir. Nə qədər bu ölkənin infrastrukturu bu səpkili yarışları keçirməyə imkan verir və nəzərə alınsa ki, Olimpiya stadionu 68 minlik tutumu olan bir stadiondur və o tək Azərbaycanda deyil, ümumiyyətlə, Avropanın ən böyük stadionlarından biridir. Demək ki, bunun üçün bizim infrastrukturumuz var. Otellərə gəldikdə kifayət qədər otellərimiz var və kifayət qədər otellərimizdə yerlər var. Təşkilatı məsələlərə gəldikdə bundan öncəki, təbii ki, yarışların keçirilməsinə baxılır. Və istər Avropa Olimpiya Komitəsi, istər Beynəlxalq Olimpiya Komitəsi, istər UEFA, istər FIFA, xatırlayırsınızsa, Bakıda qızlar arasında futbol üzrə dünya çempionatı da keçirilmişdi. Yəni, bu nüansların hamısı nəzərə alınır və bütün bu nüanslar nəzərə alınandan sonra artıq qərar verilir ki, bəli, bu ölkənin həqiqətən bu cür mötəbər tədbiri keçirməyə gücü, qüvvəti varmı, bu iqtidarındadırmı və ya iqtidarında deyil. Və bu qərar dünən verilməyib, bu qərar bir neçə müddət bundan öncə, bir neçə il bundan öncə verilən qərardır. Və son oyunlara qədər biz də bilmirdik ki, Azərbaycanda, Bakıda UEFA Çempionlar Ligasının final oyununda kim olacaq? Yəni, Azərbaycan, bəli, sizin sözünüzə qüvvət bilmirdik ki, əslində, söhbət London derbisindən gedir. Qazər müəllim, düşünürəm ki, bu eyni zamanda cəmiyyətin bu cür neqativ hallara, anti-Azərbaycan, belə deyək, dairələrin fəallaşması da, immunitetini də artırır.
artırır və üstəlik mən əlavə edeyim, Səmayə xanım danışdıqca mən gözümün qarşısına gəldi. Deməli bu turistlərin təhlükəsizliyi, ümumiyyətlə ölkəyə gələnlərin təhlükəsizliyi xaricilərlə davranışla bağlı Azərbaycan polisinə kütləvi şəkildə ingilis dili öyrədilib. Bilirsiniz ki, minimal ingilis dili bilikləri əldə ediblər ki, turistlərə kömək eləsinlər. Sonra taksi sürücülərinə. Ondan savayı polislərimizə tapşırıq verilib, belə hallarla da şahid olmuşuq, yəni oxumuşuq mətbuatda ki, turistlərin hansısa problemi olanda harasa getmək və sairə məsələlərində Azərbaycan polisi onları müşayiət edib lazım olan yerə kimi aparıb. Yəni bunu da eləyirlər. Ondan savayı viza ilə bağlı burada danışırıq. İndi gəlin müqayisə eləyək də, Azərbaycana viza almaq ingilis üçün asandır, yoxsa bir Azərbaycanlının Böyük Britaniyaya viza alması. Zülümdür, sadəcə zülümdür. Mən almışam, yəni bilirəm, mən o təcrübəni keçmişəm. Bilirsiniz adamdan nə qədər sənəd istəyirlər, hələ qarantiya da verilmir ki. 15 iş günü ərzində verilir. Siz o vizanı ala bilərsiniz, qarantiya da yoxdur. Amma bunlar bir dənə təyyarəyə bilet alırlar ki, gəlib oyuna baxacaqlar və viza hazırdır. Bu da öz yerində. Ondan sonra mən dünənləri Guardian qəzetində belə absurd bir şey oxudum. Yəni, bilirsiniz, hər şeyi hər şeylə əlaqələndirmək olar. Amma bu qədər absurda emmək mənə elə gəlir ki, heç ingilisin də bəlkə ağılına gəlməzdi, amma gəlib. Deməli, nə deyirlər? Deyirlər ki, buradan Bakıya uçacaq biz, azarkeşlər, ingilis azarkeşləri. Bunun üçün kütləvi şəkildə, yəni o charter reisləri təşkil olunub və təyyarə uçuşlarının sayı artacağına görə Avropanın havası çirklənəcək. Siz, absurd da, həqiqətən absurddur. Yəni, indi bunlara sual vermək istəyirəm. Əgər oyun, tutaq ki, Londonun özündə olsaydı, Ərəb ölkələrindən bir 50 min nəfər oyuna baxmağa geçsəkdi, onda hava çirklənməyəcəkdi. Yaxud siz bayaq deyiniz, Avstraliyadan gələn tutaq ki, azarkeşlər. Onlar indi Azərbaycana mı gəlsə daha yaxşıdır, yoxsa ki, Londona mı uçsa daha yaxşıdır? Hansında hava daha çox çirklənər? Yəni, görürsünüz, adamlar uydurub-uydurub bir şeylər tapmaq istəyiblər, amma gəlib ona çıxıblar ki, bəs hava çirklənəcək, təyyarələrin uçuşları çoxalacaq deyə. Yəni, əlbəttə ki, burada əslində fakt göz önündədir. Məqsəd bu oyunların Azərbaycana gətirəcəyi dividendi gözdən salmaqdır. Azərbaycan bir daha imkan əldə edir ki, özünün doğrudan da sülh sevər, dünyaca yüksək səviyyəli bir dövlət olduğunu göstərsin. Bu adamlar da ondan narahatdır ki, İngiltərə varkən Azərbaycan niyə özünü yüksək dövlət kimi göstərməlidir? Yəni, bax, bunun altında izlənən budur. Təbiidir ki, biz də belə halları çox görmüşük, dözümlü, təmkinli yanaşacaq, bu oyunu da yüksək səviyyədə yola verəcəyik, həyata keçirəcəyik, ondan sonrası yenə də o deyinənlər çıxıb gedəcəklər. Bəli, çox təşəkkür edirəm hər birinizə. Biz də təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Bir daha xatırladım ki, studiyamızın qonaqları Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova və siyasi şərhçi Azər Həsrət idi. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə salamat qalın.